Salam, hörmətli Kanal 13 izləyiciləri. Hər həftə internet üzərindən yayımlanan onun baxış bucağı verilişinin növbəti buraxılışı efirdədir. Bu dəfəki qonağımız mərhum prezident Əbülfəz Elçibəyin köməkçisi olmuş Oqtay Qasımovdur. Biz onunla daha çox AXC hakimiyyəti dönəminə nəzər salacağıq. Hoş gəlmişsiniz Oqtay bəy. Təşəkkür edirəm. Hər il iyun aylarında 93-cü ildə baş verənlər yenidən müzakirəyə çıxarılır. Siz də Əbülfəz Elçibəyin köməkçisi olmuşsunuz. Köməkçi daha çox sirlərdən xəbərdar olmalı olan bir şəxsdir. Sizcə Əbülfəz bəyin kələkiyə gedişi komanda qərarı idi? Kimlərlə isə müzakirə olunmuşdu, yoxsa qəfləti bir qərar idi? Yox, hesab eləmirəm. Komanda qərarı idi. Yəni, bu dəfələrlə biz bunu demişik, Əbülfəz bəyin bu şəxsi qərarı olub. Daha çox bu, yenə deyirəm, iyun ayının 15-17-si təhlükəsizlik xidmətinə və müvafiq orqanlara qəbul olunan bir çox, demək, sui-qəsd filan digər məsələlərlə bağlı Bakı şəhərində baş verəcək talanlarla bağlı məlumatlar daxil olurdu. Və bütün bunları nəzərə alaraq Əbülfəz Elçibəy Bakı şəhərini tərk eləmək məcburiyyətində qaldı. Çünki o zaman keçmiş SSR-in məkanından cinayətkar qruplaşmaların üzvləri Bakı şəhərinə toplaşmışdı. Onların içərisində bir zamanlar sonrakı dövrdə Çeçenistanda Dudayev hakimiyyətinə qarşı Rusiyanın tərəfindən döyüşən Ruslan Labazanovun başçılıq edədiyi dəstə də daxil olmaqla cinayətkar qruplaşmalar burada toplanmışdılar və onlar məqsəd ondan ibarət ki, Azərbaycanda, ümumiyyətlə Bakı şəhərində vətəndaş qarşı durması başlayacaq və şəhərdə talanlar üçün münbit şərait olacaq və bunlarla bağlı deyək ki, bu cinayətkar qruplaşmalar Bakı şəhərinə axışmağa başlamışdı. Bundan başqa prezidentin həyatına sui-qəsd təşkil olunacağı ilə bağlı məlumatlar daxil olurdu. Bundan əlavə Bakı şəhərində Azneft meydanında qrad qurğusunun qoyulacağı və prezident aparatının atəşə tutulacağı ilə bağlı məlumatlar var idi. Hətta prezidentə sui-qəsd təşkil olunandan sonra onun dəfni ilə bağlı komissiya belə artıq kağız üzərində formalaşmışdı və bu komissiyanın sədrinin adı belə məlum idi. Bütün bunlar Bakı şəhərində həm kriminogen durumun, həm ölkədəki yaranmış gərgin siyasi vəziyyət Əbülfəz Elçibəyi seçim qarşısında qoyurdu. Bu, ondan ibarət ki, ya demək, həmin anda məğlub duruma düşmüş tərəfdarların bir çoxunun tərəddüddə bir qisminin sadəcə sona qədər mübarizə aparmaq əzmində olduğu bir vəziyyətdə o, ya olub qalan, deyək ki, onu müdafiə edən qüvvələrlə qiyama qarşı döyüşməli idi, ya da səngərin bir tərəfini boşaldaraq ölkəni vətəndaş müharibəsi təhlükəsindən xilas eləməli idi. Və bunun üçün də müxtəlif variantlar vardı. O variantlardan biri də Bakı şəhərini tərk eləməklə bağlı idi. Oqtay bəy, niyə o variantlar komandana müzakirə olunmadı? Məsələn, indi fikirlər var ki, belə bir iddialar var ki, İsa Qəmbər həmin kələkə gedişdən xəbərdar olub. Bilirsiniz, o zaman bildiyiniz kimi komandanın əsas aparıcı üzvlərindən İsa bəy və Pənah bəy istifa vermişdilər. Artıq onlar hakimiyyətə təmsil olunmurlar. Doğru, arasıra gəlirdilər, gedirdilər. Amma onlarla həmən zaman etibarilə müzakirə olunmaq bəlkə də vaxt baxımından çatdırılmamışdı. Yəni, mən bu cür bunun izahını verə bilərəm. Amma bilirəm ki, rəhmətli Nəcəf bəylə son anda bu məsələlər müzakirə olunmuşdu və Nəcəf bəyin də fikri ondan ibarət olmuşdu ki, əgər bu anda qiyamı yatırtmaq üçün qüvvə və resurslar yetərli deyilsə, Milli Azadlıq Hərəkatının yetişdirdiyi insanları, o qüvvəni qorumaq naminə müvəqqəti bəlkə də kənara çəkilmək yolu seçilsin və sonradan bu qüvvələri məhv olunmasına, aradan çıxarılmasına imkan verməmək məqsədi ilə kənara çəkilsin və bunlar qorunsun. Sonraki mərhələdə bu qüvvələr yenidən toparlansın, əvvəlki gücünü bərpa eləsin, cəmiyyətdə öz imicini, reputasiyasını bərpa eləsin və yenidən hakimiyyət uğrunda mübarizə aparsın. Yəni, bu variantlar müzakirə olunub. İndi İsa bəy ilə digərlərindən hansı formada müzakirə aparılıb, aparılmıb, bu başqa mövzudur. Amma, yenə deyirəm, 17 iyun təxminən saat 22 radələrində belə bir qərarın olacağını bilirdim.
və bununla bağlı bizim Prezidentin Təhlükəsizlik Xidmətinin rəisi Oktar Məmmədovla bir müzakirəmiz olmuşdu. Daha doğrusu Oktar Məmmədov bununla bağlı mənə məlumat vermişdi və belə bir addım atılacağı təqdirdə hansı variantı seçilməsi ilə bağlı mən də öz fikrimi söyləmişdim, bildirmişdim ki, o zaman iki fikir üzərində düşünülürdü. Bir, Bakıdan İstanbula, Türkiyə gedilməsi ilə bağlı, digəri Naxçıvana gedilməsi ilə bağlı. Və mən də təbii ki, Naxçıvana gedilmə variantının tərəfdarı oldum. Mən azı ona görə ki, əvvəla təhlükəsizlik baxımından Naxçıvan bir anklavda yerləşir. Bu təhlükəsizlik təmin oluna bilirdi prezidentin şəxsi mənada. Digər tərəfdən prezident Azərbaycan Respublikasının sərhədlərin tərk eləmədiyi üçün konstitusiyon hüquqlarını özündə saxlayırdı ölkənin idarəsiliyi ilə bağlı. Və bu baxımdan yəni bu müzakirələr olub, amma mən bilmirəm İsa bəylə o müzakirə olunub, olunub. Ondan bağlı bir konkret məlumatım yoxdur və bilgi sahibi deyiləm. Yer gəlmişkən istefalara toxundunuz. Bugünlərdə İsa Qəmbər də mətbuat açıqlamasında bildirmişdi ki, onun istefası komanda qərarı idi, şəxsi qərar deyildi. Sizcə Ali Sovetin sədri postundan istefa, ondan bir qədər əvvəl də baş nazir postundan Pənah Hüseynin istefası üçün Əbülfəz Elçibəy öz komandasına təzyiq etmişdimi? Qətiyyən. Əbülfəz Elçibəy, bildiyim qədəri bunu Pənah bəy də, İsa bəy də söyləyə bilərlər. Bəli, bu komanda daxilində aparılan müzakirələrin nəticəsində qəbul olunub. Pənah bəyin istefası özü də izah elədiyi kimi, o sadəcə olaraq hakimiyyətin qiyamçılara təhvil verilməsinin qarşısını almaq və siyasi müxalifətin konkret olaraq Yeni Azərbaycan Partiyası Heydər Əliyevin timsalında və Milli İstiqlal Partiyasından hakimiyyətin bölünməsinə şərait yaratmaq üçün atılan addım kimi bunu qiymətləndirib və bunu izah edib daha doğrusu. İsa bəyin istefası məsələsi, mən bildiyim qədər, bəli, komanda daxilində müzakirə olunub və o müzakirələrin nəticəsində həmin qərara gəlinib. Burada konkret olaraq Əbülfəz Elçibəyin hansısa öz silahdaşına və komanda üzvünə təzyiq elədiyi ilə bağlı heç bir məlumatım yoxdur və məncə bu belə olmayıb. Sizcə olmayıb. Amma iddialar var ki, həmin postların boşaldılması birbaşa Heydər Əliyevin həmin postlara gətirilməsi üçün atılan bir addım idi. Yəni, Heydər Əliyevin istəyi ilə atılmış bir addım idi. Ola bilərmi? Qətiyyən. Əvvəla Pənah bəyin istefası daha öncədən verilmişdi və bu prezident üçün də gözlənilməz bir qərar idi. Mən bildiyim qədər də Pənah bəy bunun izahında da özü də qeyd edir ki, o bu məsələ, bu qərarı özü bayaq qeyd elədiyimiz məqsədlərə nail olmaq üçün atıb. O ki, qaldı İsa bəyin istefa verməsi ilə bağlı, mən indiyə qədər Əbülfəz bəyin İsa bəyə bu məsələ ilə bağlı təzyiq elədiyim və Heydər Əliyevin təzyiqi nəticəsində bu istefanın qəbul olunduğu haqqında heç bir bilgi sahibi deyiləm və məncə də bu belə deyil. Bu komanda daxilində yaranmış vəziyyətə uyğun çıxış yollarından biri kimi nəzərdə tutulub. Bəs 93-cü ilin 4 iyundan bağlı illər sonra iddialar olur. Bu ildə ortaya atılan iddialar və mətbuat çıxışlarından biz gördük ki, sanki keçmiş komanda bütün məsuliyyəti mərhum prezidentin üzərinə atmağa çalışır. Bilirsiniz, məğlubiyyət yetimdir. Təbii ki, Əbülfəz Elçibəy sağ olsaydı, yəqin bu və buna oxşar iddialara özü cavab versəydi, daha doğru olardı. Təbii ki, Əbülfəz bəy heç zaman məsuliyyətdən qaçan bir insan olmayıb. O, həm Kəlbəcərin işğalı ilə bağlı, xatırlayırsınız da onun televiziyanın çıxışını və orada məsuliyyət üzərinə götürmək də Kəlbəcər əhalisindən və Azərbaycan xalqından da bununla bağlı hətta üzr istəməsin, xatırlayırsınız. Və bu məsələlə, bu tipli məsələlərə Əbülfəz bəyin baxışı da bəllidir. O, heç vaxt məsuliyyətdən qaçmadı və təbii ki, məsuliyyətin ən böyük hissəsi komandanın rəhbəri olaraq və prezident olaraq Əbülfəz bəyin üzərindədir. Amma eyni zamanda mənim hər zaman vurguladığım bir məsələ var. Elçi bəyin köməkçisi olaraq mən daxil komanda üzvlərinin hər birində təbii ki, məsuliyyəti var. Və hər kəs də ona öz mövqeyinə və vəzifəsinə görə o məsuliyyətdə daşınmalıdır. Və burada məncə yaxasını kənara çəkmək məsələsi olmamalıdır. Və bizim hamımız məsuliyyət daşıyırıq. Təbii ki, Əbülfəz bəy də komandanın rəhbəri olaraq əsas məsuliyyətin daşıyıcısıdır. Əbülfəz bəy bugün iddiala səslənə bilər və səslənir də təbii ki, burada
Təbii ki, bu məlumat azlığından da ola bilər, qərəzli baxışdan da ola bilər, müxtəlif məqsədlər üçün də ola bilər. Amma mən həmişə onun tərəfində olmuşam ki, məsələyə biz obyektiv baxmağa çalışmalıyıq və baş vermiş hadisələri olduğu kimi təqdim eləməyə çalışmalıyıq. Çünki bunlardan nə siyasi məqsədlər üçün, nə bir başqa məqsədlər üçün istifadə olunması, mən yol verilməsi hesab edirəm. Bu bizim tariximizdir və bu tarixə biz obyektiv baxmalıyıq və hadisələr də olduğu kimi cəmiyyətə və gələcək nəsillərə çatdırılmalıdır ki, bununla təbii ki, onsuz da bu məsələlər nə zamansa tədqiqatçılar və tarixçilər tərəfindən obyektiv araşdırılanda hər şeyi tarix və həmin araşdırmalar yoluna qoyacaq. O baxımdan mən bugün yalnız bir nəfərin üzərinə məsuliyyət qoyulmasının tərəfində deyiləm. Təbii ki, hakimiyyət olaraq həmin hakimiyyətə qarşı və nümayəndələr olaraq bizə qarşı qiyam qalxıb və biz o qiyamı yatırda bilməmişik. Demə, məsuliyyət hər kəsin üzərinə düşür. O ki, qaldı Əbülfəz bəyin bu məsələlərdə mövqeyinə, mən onu dəfələrlə qeyd eləmişəm, bir daha qeyd eləməyə özümə borc bilirəm. 26 may 1993-cü il tarixdə Dövlət Müdafiə Komitəsinin toplantısı keçirilib. Gəncə və onun ətrafında yaranmış məsələlər müzakirə olunub. 709-cu hərbi birləşmənin Müdafiə Nazirliyinə tabi olmaq istəməməsi ilə bağlı, imtina ilə bağlı məsələlər müzakirə olunub və orada faktiki fikir ayrılığı heç kəsdə olmayıb və prezidentin də bu məsələdə mövqeyi konkret və qəti olub. Mən Əbülfəz Elçi bəyin həmən iclasdakı fikrini bir daha cümləsini xatırlatmaq istəyirəm. Əbülfəz Elçi bəyin bu müzakirələrin yekununda mövqeyi bundan ibarət olub. Azərbaycan dövlətinə qarşı çıxacaq şəxs mənim qardaşım olsa belə o cəzasını almalıdır. Surət Hüseynov və onun rəhbəri ilə 709-cu hərbi isə Azərbaycan dövlətinə və onun qanunlarına tabi olmalıdır. Tabi olmayacağı təqdirdə ya həbs olunmalıdır, ya məhv olunmalıdır. Yəni, bir prezidentin bundan artıq göstəriş verəcəyi bilmirəm, hansı daha bir göstəriş olmalıdır. Sadəcə olaraq burada mənə elə gəlir ki, bəzən deyilir qətiyyət və s. Təbii ki, qətiyyətli hər bir hakimiyyət, hər bir siyasi qüvvə, hakimiyyətdə olan qüvvə qətiyyətli olmalıdır. Və bu qətiyyəti nümayiş edətdirməli. Elə geri gəlmişkən, bu günlərdə həm Pənah Hüseyin, həm də İsa Qəmbər mətbuat açıqlamalarında bildiriblər ki, 4 iyun qiyamını yatırmaq mümkün idi. Bunun mümkünlüyünü vurğulayıblar. Yəni, dolayısıyla həmin qətiyyətsizlikdə ittiham ediblər keçmiş mərhum prezidenti. Sizcə 4 iyun qiyamını yatırmaq doğrudan mı mümkün idi? Mümkün ola bilərdi. Əgər 4 iyunda Gəncəyə gedən güc strukturlarının nümayəndələri və prezidentin də hakimiyyət komandasında güvəndiyi şəxslər qətiyyətlikdən daha çox peşəkar olsaydılar və onların qarşısına qoyulmuş vəzifələr doğru dürüst həyətə keçirsəydilər, məncə yatırmaq mümkün olardı. Amma bilirsiniz, əgərlərlə danışmaq məncə doğru deyil. Fakt odur ki, biz onu yatırda bilmədik və mənim qənaətimə görə burada həm hüquq mühafizə orqanlarında qiyamın dəstəkçilərinin çox olması bu bir şərt idi. Bunlar nəzərdən qaçırılmamalıdır. Və ora ezam olunmuş şəxslərin peşəkarlıq səviyyəsinin yüksək olmamasına bağlı məsələlərdir. Bilirsiniz, yəni hərəkatdan gəlmiş bizim dostlarımız ora ezam olunmuşlar. Onlar vətənpərvər, ləyaqətli, dürüst insanlardır. Qətiyyətləri də məncə az deyildi, amma peşəkarlıq məsələsi var. Çünki bu qiyamın arxasında duran qüvvədən əgər söhbət gedirsə, məsələlərə biz daha geniş baxmalıyıq. Çünki bu qiyamın əslində birbaşa yaradıcısı da, onun arxasında duran da, idarə edən də Rusiya idi və Rusiya dövləti idi. Biz bunu nəzərdən qaçırmalı deyilik. Və orada olan peşəkar söhbət Rus hərbçilərlə gedir bu qiyama, bu və digər formada qatılmış şəxslərlə bağlı mövqeyimi bilirəm. Rusiya hərbi kəşfiyyatının və Rusiya Müdafiə Nazirliyinin, Dövlət Təhlükəsizlik Komitəsinin bütün Azərbaycandakı təmasda olduğu qruplar, qüvvələr, insanlar və o cümlədən birbaşa Rusiya vətəndaşlarının iştirak elədiyi söhbət bir qüvvədən gedir. Məsələ buradadır. Yəni, bilirsiniz,
Bugün 23 il keçəndən sonra məsələlərə baxış bir fərqlidir. Təbii ki, biz bugün çox rahatıq, sakit bir şəraitdə o məsələləri analiz edirik və bugündən baxırıq məsələyə. Amma faktiki o dövrdə hakimiyyətin fəaliyyət müddəti seyit notlarla, yəni şahmatdakı seyit not dili ilə, belə desək, onunla müqayisə oluna bilər. Çünki bütün addımlar, deyək ki, zəif bir dövlət, yeni qurulmaqda olan bir dövlət. Əslində, biliriz ki, axıcı hakimiyyətə gələndə Azərbaycan dövlətinin sadəcə bir quru adı olub. Onun heç bir, bir formalaşmış nə strukturu, nə bir mexanizmi olmayıb və olan mexanizmlərdə əslində o SSR-dən ayrılma sürəcində bir əslində deqradasiyaya aşınmış bir vəziyyətdə idi. Xüsusilə də Ayaz Bütəlibov hakimiyyətinin son dönəmi və o keçid dövrü ki, Şairlik Yaqub Məmmədovun hakimiyyətdə olduğu dönəmdə bu qurumlar demoralize olmuşdular. Yəni, bunlar hamısı düşünmək ki, yeni qüvvə gəldi hakimiyyəti və istədiyi kimi hər bütün mexanizmlər hazırdır. Bir düyməni basmaqla bu mexanizmlər hərəkətə gələcək deyəcək bir şey yox idi. Yəni, dövlət yeni qurulurdu və təbii ki, o prosesi aparmaq üçün zamana ehtiyac vardı, kadrlara ehtiyac vardı və üstəgəl ən ciddi problem eyni zamanda müharibənin aparılması ilə bağlı idi. Biz, yəni, o hakimiyyət bir tərəfdən müharibə aparır, bir tərəfdən islahatlar aparır, dövlət strukturlarını qurmağa və bərpa eləməyə, yenilərini təşkil eləməyə çalışır. Bunlar hamısı ciddi şəhər və digər tərəfdən iqtisadi islahatlar aparır. Bunun hər birində müəyyən qədər irəliləyişlər var. Amma ən ciddi problem təbii ki, təhlükəsizliyi ilə bağlıdır və ordu quruculuğu ilə bağlıdır. Bildiyiniz kimi, yəni, ordu quruculuğuna cəlb olunmuş xeyli sayda könüllülər vardı. Onların heç də hamısı demək olmaz ki, bu vətənpərvərlik və torpaqların müdafiəsi ilə bağlı yaranmışdı. Orada müxtəlif məqsədlər üçün yaradılan müdafiə batalyonları da vardı. Və üstəgəl Azərbaycanda yenicə təşkil olunmuş Müdafiə Nazirliyində çalışan zabitlərin bir mühüm hissəsi, söhbət rıçaqlara təsir edə biləcək qüvvələrdən gedir. Onların bir çoxu Rusiyanın hərbi kəşfiyyatı və Rusiya Müdafiə Nazirliyi ilə bağlı idi. Onlar Rus ordusunda and içmiş şəxslər idi. Yəni, bunların hamısı ciddi problemlərdir. Yəni, bugün də bilirsiniz ki, yəni, ordu quruculuğu, təhlükəsizlik sisteminin quruculuğu bu 1 il, 3 ay, 5 ay çəkən bir proses deyil. Bu, davamlı bir prosesdir. Yəni, bunları qurmaq üçün zamana ehtiyacınız var və o zamanınız yox. Və sadəcə olaraq mən həmişə nəyi müqayisə eləməyə çalışaram? Yəni, Heydər Əliyev təbii ki, dövlət təcrübəsinə görə Xalq Cəbhəsinin, deyək ki, o hərəkatdan gələn insanlardan daha təcrübəli şəxs idi. Amma o Sürət Hüseynovla nə qədər hakimiyyətdə yol getməyə məcbur oldu? 15 ay dözdü. Çünki zamana ehtiyacı vardı, öz qüvvələrini toparlamalı və bu qüvvələri, belə deyək, kənara qoymalıydı. Onun üçün zamana ehtiyacı vardı və sabitliyə ehtiyacı vardı. Və üstəgəl Rövşən Cavadovla bağlı məsələləri, o problemi nə zaman çözdü? Aşağı-yuxarı 21 ay sonra çözdü. Çünki zamana ehtiyacı vardı və öz qüvvələrin mobilizə eləməli idi, öz tərəfdarlarının təşkilatlandırmalı idi və hakim rıçaqlarını ələ keçirtməli idi və əldə eləməli idi ki, bunların vasitəsilə belə deyək, dövlət quruculuğu prosesini bir yola salsın. Amma indi gəlin baxaq, Əbülfəz Elçibəyə və komandasında belə bir zaman oldu mu? Mən sadəcə bunu bəraət üçün demirəm. Sadəcə olaraq mən istəyirəm ki, biz məsələlərə baxanda geniş formatda baxaq və obyektiv baxa bilək. Və Sürət Hüseynovu kənarlaşdırmaq üçün Heydər Əliyev 94-cü ilin may ayının 20-sində bir şəkildə protokol imzaladı atəşkəsindən bağlı və aşağı-yuxarı 5 ay sonra Sürət Hüseynov məsələsini həll elədi. Və AMON məsələsini deyək ki, bu hadisələrdən 10 ay sonra həll elədi. Çünki artıq müharibə yox, müəyyən qədər dövlət quruculuğuna məşğul ola bilir, artıq sabitlik ölkə daxilində yaranır və o, öz siyasətin həyata keçirməyə başlayır. Amma Xalq Cəbhəsi hakimiyyətində bu imkan yox idi. Sadəcə olaraq 2 aylıq atəşkəs dönəmi olub 9 aprel, 13 iyun dövrünə qədər və o zamanda da Azərbaycan hakimiyyəti o zaman mənim anlamda kifayət qədər ciddi adımlar atıb. Əvvəla diplomatik sahədə
Azərbaycan kifayət qədər uğurlu addımlar atıb, Kəlbəcərin boşaldılması ilə bağlı BMT Təhlükəsizlik Şurasının 822-ci qətnaməsini çıxarmasına nail olub. Bu qətnaməyə uyğun olaraq Amerika, Rusiya, Türkiyənin himayədarlığı və vasitəçiliyi ilə danışıqlar aparılıb Qarabağla bağlı və Kəlbəcər rayonu və onunla eyni zaman işğal olunmuş ərazilərin boşaldılması qrafiki razılaşdırılır və bu həm Azərbaycan, həm Ermənistan hökumətləri tərəfindən təsdiq olunub. Dağlıq Qarabağın Azərbaycan icması bu protokola imza atıb və orada imza atmamış yeganə tərəf Dağlıq Qarabağın o zamanki demək erməni icması idi və onlar da artıq məcburən bu məsələni qəbul eləməyə hazır idilər və 13 iyunda Dağlıq Qarabağ parlamentində bunu müzakirə elədilər. Və təəssüf ki, Gəncə hadisələri imkan vermədi o məsələnin həllinə. Çünki Kəlbəcərin və digər işğal olunmuş ərazilərin işğaldan azad olunacağı qrafik artıq təsdiqlənmişdi. Və üstəgəl həmən o 2 aylıq müddətdə ordu quruculuğunda çox ciddi bir addım atıldı. Türkiyədən gələn təlimçilər ilk dəfə oraya gəldilər və bunların sayı kifayət qədər çox idi. Və ilk Azərbaycanın nizami ordusu o çəyirdək, o özək yaradılmağa başladı. Və çağırış planı ilk dəfə olaraq aprel ayında 100% həyata keçirildi. Və dövlət strukturunda kifayət qədər ciddi islahatlara geciləcəyinə bağlı anonslar verildi və bir il müddətində özünü doğrultmayan kadrlarla bağlı tədbirlərin görülməsi və dəyişdirilməsi prosesi başlanacaqdı. Və ən mühümü, Prezidentin 30 iyun 93-cü ildə Londona gözlənilən səfəri və o səfərdə beynəlxalq neft şirkətləri ilə neft müqavilələrinin imzalanması məsələləri artıq. Bunlar hamısı, bilirsiniz, ardıcıl olaraq ortaya qoyulmuş və yekunlaşan bir proseslər idi. Və təəssüf ki, iyun hadisələri o proseslərin qarşısını aldı və biz bugünkü duruma gəldik. Ən azı söhbət hakimiyyətdə qalıb-qalmamaqdan getmir. Yəni, biz işğal olunmuş ərazilərimizin azad olunması və Dağlıq Qarabağla bağlı konkret bir hədəfə çatırdıq. Söhbət bundan gedir. Bəs Heydər Əliyevi Bakıya dəvət eləmək kimin təklif idi? Daha çox kim təkid edirdi bu məsələdə? Bu Pənah bəyin yazısında da bu gedib. Bu daha çox, mən bildiyim qədər, bu Pənah bəyin təşəbbüsü idi və bu prezidentlə də müzakirə olunmuşdu, komandanın da müzakirə olunmuşdu və sonuçda Heydər Əliyev Bakıya dəvət olundu. Yəni, Heydər Əliyev Bakıya dəvət olub-olunmaması bu məsələdə bir şey dəyişmir. Çünki bilirsiniz ki, o zaman Azərbaycanın siyasi spektri 3 nəfərə indekslənmiş bir güc mərkəzləri vardı. Biri Xalq Hərəkatı və onun başında duran Əbülfəz Elçibəyə yönəlik demokratik qüvvələrin güc mərkəzi idi. Biri daha çox Rusiya yanlısı qüvvələrin, Ayaz Mütəllibova başında durduğu qüvvələrdir və digəri Yeni Azərbaycan Partiyası və Heydər Əliyevi müdafiə edən qüvvələr. Yəni, bu üç qüvvə biri digərindən birləşəndə üçüncü qüvvə artıq gücü çatmırdı. Deyək ki, Heydər Əliyev Ayaz Mütəllibovla Xalq Cəbhəsinin mübarizəsində neytral qaldığı zaman ən azı Ayaz Mütəllibova dəstək vermədiyi üçün Ayaz Mütəllibov hakimiyyətə qala bilmədi. Və Xalq Cəbhəsinə qarşı Ayaz Mütəllibovun qüvvələri ilə Moskva yönümlü qüvvələr deyək, onlarla Heydər Əliyevin ən azı tərəfdarları arasında müəyyən bir hakimiyyətə bağlı münasibətdə eynilik olduğuna görə Xalq Cəbhəsi hakimiyyətə artıq qorumaq imkanı məhdud idi. Söhbət bundan gedir və əgər 94-cü ilin oktyabr yaxud 95-ci ilin Amur hadisələrində Milli Demokratik Qüvvələr, belə deyək Xalq Cəbhəsi, Müsavat Partiyası, digərləri əgər əks səngərdə, deyək ki, mövqə tutsaydılar, hansı vəziyyət yarana bilərdi? Yəni, çox ciddi bir problem yarana bilərdi. Amma çox doğru da olaraq Milli Demokratik Qüvvələr həmən o hadisələr zamanı nə Amonçuların, nə Sürət Hüseynovun tərəfində olmadılar. Təbii ki, Sürət Hüseynovun birbaşa, belə deyək ki, yönəldiyi qüvvə, onu müdafiə edən qüvvələr təbii ki, Moskvadan idi. Yəni, Rusiya, bu Sürət Hüseynovun hərəkətləri Rusiyanın hərəkətləri deməkdir.
Və milli demokrat qüvvələr olaraq biz də o tərəfdə yer ala bilməzdik. Və biz Azərbaycan dövlətin müdafiə eləməli idi, hakimiyyətdə kimin olmasından asılı olmayaraq. Və daha çox, ən azı o məsələlərdə də Azərbaycan dövlətinin yanında olduğu bildirildi və Heydər Əliyevə təbii ki, bu əlavə bir stimul verdi hakimiyyətiniz. Və həmən qüvvələri, deyək ki, sıradan çıxartmaq, ya bir tərəf etmək üçün. Yəni, məsələlərə məncə bu cür baxmaq lazımdır. Biz məsələlərə geniş maşrabda baxmadık. Dar çərçivədə yox ki, filan kəs, filan kəsi dəvət elədi deyəsi yox. Bugünlərdə Etibar Məmmədov yeni müsabatda geniş məqalə ilə çıxış eləyib 4 iyun hadisələrlə bağlı və bir sıra ittihamlar səsləndirib. Etibar Məmmədovla bağlı əksər münasibətlər birmənalıdır. Siz necə hesab edirsiniz? O, həmin dövrdə dövləti cinayətin birbaşa iştirakçısı olubmu? Yəni, əksər təhlilçilərin fikri budur. Etibar Məmmədovun əvvəla 7 iyun 93-cü il tarixdə keçirdiyi mətbuat konferansı hakimiyyətə itaətsizlik etməklə bağlı bəyanatı, rayon şöbələrinə hakimiyyəti ələ keçirmək haqqında verdiyi təlimatlar, Müdafiə Nazirliyinə gedərək orada ona dəxil olmayan məsələlərə müdaxilə və Müdafiə Nazirliyinin qiyama təhrik eləmək, əslində bayaq qeyd edilədiyim kimi 13 iyun 93-cü il tarixdə Etibar Məmmədov, Rəsul Quliyev və Rəhim Qaziyev Müdafiə Nazirliyində iştirak ediblər, orada müşavirə çağırıblar və həmən müşavirənin bəyanatının çıxarılmasına nail olublar və bu bəyanatın mətnundan ibarət idi ki, Müdafiə Nazirliyi hesab edirdi ki, Gəncədə baş verən hadisələr Müdafiə Nazirliyinə, orduya aid olan məsələ deyil, bu siyasi məsələdir. Və bunun qədər absurd bir şey ola bilməz. Müdafiə Nazirliyinin bir hərbi hissəsi Müdafiə Nazirliyinə tabi olmur və bu siyasi məsələ imiş. Yəni, Etibar Məmmədov bu proseslərdə iştirak edib və bunun adı Etibar Məmmədovun nə deməsindən asılı olmayaraq bu dövlət cinayəti və çevrilişə dəstəkdir. Və siyasi müxalifət olaraq onlar o zaman Azərbaycan dövlətinin yanında yox. Çox maraqlıdır ki, əks tərəfdə mövqe tutdular. Baxmayaraq ki, Etibar Məmmədova kifayət qədər konstruktiv təkliflər verilmişdi. Onunla hakimiyyət bölgüsünə gedilməklə bağlı müzakirələr aparılmışdı. Və Əbülfəz Elçi bəy də Etibar Məmmədovun başnazir təyin olunması ilə bağlı fərmanı imzalamağa hazır idi və əslində o fərmanın layihəsində hazır idi. Etibar Məmmədov bunları qəbul eləmədi və təbii ki, əks tərəfdə mövqə tutdu və 24 iyun 93-cü il tarixdə də prezidentin səlahiyyətlərinin alınması ilə bağlı qanun layihəsində Etibar Məmmədovun partiyası təşkil edib. Bunların heç bir Azərbaycan cəmiyyətinin yadından çıxmıyır, bizlərin yadından çıxmıyır və bunun qiymətini biz verməyək, qoy cəmiyyət versin. Bu hərəkətlərin adı nədir? Və Etibar Məmmədovun məncə bundan bağlı heç bir bəraitə yeri də yoxdur. İndi hazırda Dağlıq Qarabağ münaqişəsi ətrafında baş verənləri izləyirsinizmi? Məsələn, son görüşlər, müzakirələr kimin xeyrinədir sizcə? İndi konkret bir şey söyləmək çox çətindir. Məncə, baş verən proseslər daha çox Rusiyanın xeyrinədir. Çünki Rusiya burada öz rıçaqlarını daha sıx tutmaq üçün bu problemdən istifadə edir. Təbii, orada 5 rayonun boşaldılması ilə bağlı söz-söhbətlər var. Biz tam olaraq bu məsələləri bilmədiyimiz üçün fikir yürütməmiz doğru olmaz. Və mərhələli həl planı ilə bağlı söhbətlər var təbii ki. Mərhələli həl planı Azərbaycanın mövqələrinə uyğun idi və bu hər zaman Azərbaycan tərəfindən gündəmə gətirilən bir variant idi. Amma burada bu mərhələlə həl planında Rusiyanın hansı mövqələri var və Rusiyanın marağı nə ibarətdir, biz bunu bilmədiyimiz üçün bu saat bir mənalı deməmiz məncə doğru olmaz. Bu proses kimin xeyrinə olar. Amma hər halda əsas odur ki, 2 ay yarım qabaq aprel döyüşlərində bizim cəmiyyətin ümidləri dirçəldi. Bir cəmiyyət və millət olaraq biz öz gücümüzə inamımızı qaytardıq və ordumuza inamımız qayıtdı və gördük ki, Azərbaycan əsgəri öz vətəni üçün, öz torpaqlarının azad olunması fədakarlığa hazırdır və bunlar çox ciddi bir məsələlərdir. Yəni, bu ruh yüksəkliyi aşağı-yuxarı bizlərə 91-92-ci illəri xatırlatdı. O zamanki cəmiyyətimizdə olan ruh yüksəkliyi və əskərlərdə olan ruh yüksəkliyi bizə o günləri xatırlatdı və təbii ki, o günlərlə bu günlər arasında
ordunun müqayisə olunmayacaq dərəcədə dəyişdiyini biz görürük. Təbii ki, zaman da çox keçib və müəyyən addımlar da atılıb və ona görə də cəmiyyətdə orduya olan inam artdı. Məncə, əsas məqam bundan ibarətdir ki, yəni Azərbaycan insanı daxilən biraz təskinlik tapdı ki, bütün şərtlər imkan verməyə bilər hansısa bir zamanda biz torpaqlarımızı azad edək qayda, amma nə zamansa güvəndiyimiz bir ordu var və münasib şərait yaranan kimi bu ordu torpaqlarımızı azad edəcək. Yəni, əsas məncə önəmli olan budur. Son olaraq soruşum. Azərbaycana Rusiya təhlükəsinin olduğu zaman-zaman müxtəlif səviyyələrdə vurğulanır. Sizcə, müstəqilliyimiz üçün təhdid varmı hazır ki mərhələdə? Birisi, biz elə bir bu saat geopolitik qarışıq bir durumdayıq ki, yəni, birisi, dünyada elə bir proseslər gedir ki, hər zaman ola bilir. Yəni, nəyinsə konkret olaraq olmayacağı haqqında fikir söyləmək olmaz. Və Rusiya özü də, bilirsiniz, biraz proqnozlaşdırılmayan dövlətdir və onun hakimiyyəti də, bilirsiniz, sərt xətt tərəfdarı olan bir hakimiyyətdir. Və təbii ki, Azərbaycan üçün, o müstəqillik üçün hər zaman təhdid var. Tək şimaldan deyil, o cənubdan da mümkün ola bilir. Və bizim cəmiyyət olaraq və vətəndaş olaraq borcumuz hər zaman güclü dövlətimizin olmasına və güclü cəmiyyətimizin olmasına çalışmamızı və vətəndaş olaraq üzərimizə düşəni imkanımız qədər həyata keçirməkdir. Təbii ki, burada dövlət idarəçilərinə ən böyük məsuliyyət düşür və hakimiyyətdə olan qüvvə və dövlət idarəçiləri bunu daha doğru yönətməlidirlər və cəmiyyəti bu ideyalar, bu vəzifələrin həyata keçirilməsi istiqamətində mobilizə eləməlidirlər və onu deyək, hər zaman ayaqda tutmalıdırlar. Məncə, daha çox bu hakimiyyətin üzərinə düşən vəzifədir və təbii ki, cəmiyyətin də özünün qarşılıqlı vəzifə borcu var vətəndaş və cəmiyyət olaraq. Tamam, təşəkkür edirəm sizə ətraflı cavablar üçün. Sağ olun, təşəkkür edirəm. Sizə də uğurlar arzulayıram. Çox sağ olun. Hörmətli Kanal 13 izləyiciləri, bu dəfəki qonağımız mərhum prezident Əbülfəz Elçibəyin köməkçisi olmuş Oqtay Qasımov idi. Siz müzakirə etdiyimiz məsələlərə bu dəfə onun baxış bucağından baxdınız. Növbəti verilişlərdə fərqli məsələlərə daha fərqli baxış bucaqları ilə tanış olmaq üçün bizi izləməyə davam edin.